Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Ermənistanın baş naziri Nikol Paşinyan dövlət qurumlarına Qarabağ ermənilərinin manisiz köçürülməsini və işlə təmin olunması barədə tapşırıq verib. Biqaz xəbər verir ki, bu barədə raparaq nəşri məlumat yayıb. Paşinyan heç bir şəkildə Qarabağ ermənilərini İravana köçürülməsinə imkan verməyəcəyini vurğulayıb. Paşinyan qeyd edib ki, rusların fəaliyyətlərini davam etdirmək üçün Qarabağda müəyyən sayda insanın saxlanmağa çalışacağını bildirib. Bildirib ki, bu artıq Ermənistan üçün problem deyil. Qoy ruslar Azərbaycanla problemlərini həll etsinlər.